100 il qabaq İranda ilk kitab basını evə qurulmuş və Türk şəhəri Təbrizə quruluşun basması ilə kitabların çapına başlanılmışdır. Əslində bu da Qacar dövlətinin böyük nailiyyətidir ki, məhz Azərbaycanda, hətta Osmanlı İmperiyası dövründə kitab çapı olmadığı bir şəraitdə Qacar dövlətində mədrəsə var idi, Ərdəbildə böyük bir kitabxana var idi. O kitabxanın çarizm Azərbaycanın işğalından sonra məhz o əraziləri yandırmağa, yəni Gürcüstan müqaviləsi ilə Azərbaycanı işğal eləyəndən sonra həmin əraziləri yandırmağa nail olmuşdur. Deyilənə görə, mənim eşitdiyimə görə, İbn Sina həmin o ərazidə kitabxanaların bir çoxlarının çarizmlə Çar Rusiyasının komendantlarına vermişdir. Və bunun nəticəsində bizim o əl yazmalarımız, bizim şairlərimizin, yazıçılarımızın, xəttatlarımızın, memarlarımızın izləri yerlə yəhsan edilmişdir. Və biz bunu acılı şəkildə deməliyik. O çağdan bəri Təbrizə gələcək şahların oturduğu yer olmuş və Qacar soyundan gələn şahların bütünü Təbrizə böyümüş və Türk ortamda yerləşmişdir. Mən bu kitabın davamını sizə növbəti bölümündə çatdıracağım. Dördüncü bölümdə təbii ki, Sosial Demokrat Partiyasının topluluğunun yaradılmasından bəhs edir. Beşinci hissəyə keçək. Beşinci hissədə böyük yazıçılarımızın Şəmsi Təbrizi, Xəqani Şirvani, Qasım Ünvar Sərabinin, Qətran Təbrizinin, Əsrar Təbrizinin, Vahid Təbrizinin, Məhsəti Gəncəvinin, Xətib Təbrizinin, Əhsətin Marağayinin, Səid Təbrizinin, digərlərinin türk dili ilə paralel şəkildə farsça yazdıqlarının olan divan şairləri yazır. Amma mən düşünürəm ki, onlar İran şair deyil. Bu, Məhəmməd Əmir Rəsulzadənin əslində çarizm rejiminin təsiri altında yazdığının bariz nümunəsidir. Çarizm elitasında yetişmiş bir ziyalısıdır. Mən düşünürəm ki, biz bəzən deyirik Sovet dövrünün ziyalıları, Sovet dövrünün elitası, Sovet dövrünün siyasətçiləri dediyimiz kimi çarizmində belə quruzu babaları var. Nə yazıqları olsun ki, belədir. Burada mən davamını sizə qeyd edeyim ki, Azərbaycan Türk ədəbiyyatı Qafqaz bölməsində ulusal biçim alındığını qeyd edir və burada el şənliklərində Aşıq Qəribin, Əsli Kərəmin, Koroğlu boylarının, ağızdan ağıza yayılmış mahnılarının, Anadolu'da Qafqaz köylərində el şənliklərində söylənən fikirlərinin. Yəni bir növ mən baxıram ki, Məhəmməd Əmir Rəsulzadənin fikirləri ilə Əbülfəz Elçibəyin fikirləri sanki bir-birinə bənzəyir, bir-birini tamamlayır. Və ona görə də bəzən Məhəmməd Əmir Rəsulzadə Əbülfəz Elçibəy yolunu deyir. Çünki çox maarifpərvər, çox müasir təfəkkürdə, müasir fəlsəfənin, müasir ideoloji baxışları olan insanlar idi və onlar dövlət adamları idilər, siyasi xadimlər idilər. Burada müəyyən dərəcədə aşıqların təbii ki, söylədikləri, məsələn, gülsün tapıb başsız aləmdara töküb yaş, gördü ki, həmi qol kəsilib zülümlə həmi baş, ərz elədi, nə kül soğuran başıma qardaş, başsız bədən axır olur, qolsuz bədən olmaz. Azərbaycan şairlərinin söylədiyi bir şeirlərdir və bu, mən istəmirəm bu poetik hissəsinə keçək. 6-cı hissədə 350 min olan Qaşqay türklərinin yaşayış tərzini və burada baharlı, basırlı, inanlı, nəfər adlı 5 elinə və elliklərə bölündüyünü və fars əsilli insanların yaşadığı qeyd olunur. Burada mən hesab eləm ki, bu coğrafi bilgilər daha çox öz əksini tapır. 6-cı hissədə məhz bayaq dediyim kimi çox geniş coğrafi bilgilər verilir. İran nədir bölümünə istəyirəm keçəm. İran bölümündə qeyd edilir ki, çox illərdir qəzetlərdə, dillərdə bir İran adı dolaşır. Dörd yanda İrandan danışılır. Teleqraf oradakı ağrı acını çatdırırlar. Yazıq İran deyə hər kəs acımaqdadır. Bu İran nədir, haradır? Əcəm deyə yad edilən bu ölkə əski tarixdən əzizi gücü, sağlam quruluşu ilə dünyanın dörddə birində ağı olmuş Çin sınırına, batıdan Afrikaya, Misirdə Yunanistan qıyılarına, kuzeydən Xəzər dənizin quzeyinə, güneydən Hindistan qıyılarına qədər yayılıb. İndi isə üz ölçüsü Fransa ölkəsinin 3 qatı olan geniş bir toprağı vardır. Kuzeydən Araç çayı, Xəzər dənizin güneyi, qıyıları, Türkistan sınırı boyunda, Türkistan təbii ki, bu Orta Asiya xalqları, Mərkəzi Asiya ölkələri nəzərdə tutur. Çünki o vaxt Türkistan Cumhuriyyəti adlandırılırdı. Və burada müəyyən dərəcədə coğrafi bilgilərə çox detaylı yanaşılır, statistik yanaşılır.
Mən bunları oxumaq istəmirəm və bu təbii ki yorucu bir məsələdir. Çünki bu coğrafiya şünasların biləcəyi işdir və burada mənim diqqətimi çəkən tez-tez təbii ki həqiqi İran yazıçılarının Firdosinin bilirsiniz Şahnaməsi çox məşhurdur və Fars şünasların və İran şünasların daha çox diqqətini çəkən əsərdir. O cümlədən Osmanlı dövründə olan mariflənmə, Jön türklərin, xüsusilə Namiq Kemal'ın fikirləri və onun Yunanların Homer'inə uyğun olan Firdosinin Şahnaməsi onun təbii ki ruhu, sevgisi və axıcı yolunu təsvir eləyir və burada Yunanistan uyğarlığı və Yunan xalqının Avropanın Xristiyan aləmindəki ünü və İranın doğu və İslam aləmindəki tarixi gələnləyi öz əksini tapır. Burada növbəti bölümdə Osmanlı ağalının İran maddi mənəvi bağlarından bəhs eləyir. Bu da maraqlı bir bilgilərdir. Bunu mən təbii ki növbəti canlı yayınlarımıza davamlı olaraq qeyd edəcəm. Yağının saldırısını bəklərkən, yəni burada təbii ki Türk tarixinin, Osmanlı tarixində və baş verən hadisələrdən bəhs eləyir. Növbəti hissədə İran İslam İnqilabının, daha doğrusu Qacar hakimiyyətinin Nəsrəddin Şah dönəmindəki dövrüdə, amma burada da yanlışlıqla İran Şah rejiminin devrimi adlandırır. Mən elə gəlir ki, burada çox qərəzli bir fikirlər səsləndirir, yazılıb ki, Mirzə Tağının xanın zülmünə uğraması gəzilər və tütün sorunu. Əslində bu tənbəki üsyanı adlandırılır və Nəsrəddin Şah faciəvi şəkildə terora qurban edilməsi qeyd olunur. Bunu təbii ki, tarixçilər yaxşı bilirlər və bu hakimiyyət uğrunda mübarizədən bəhs edir. Sonra devrim bilgiləri və yazanları, xüsusilə Şeyx Cəmaləddin, Mirzə Melkun xan, Mirzə Ağa xan, Kirmali arkadaşları, iki qəzetçi Mirzə Əbdülrəhimzadə və Hacı Zeynəbdinin həyatından bəhs edən bir bölümdür. Keçək növbəti hissəyə. Mən bunları təbii geniş şəkildə gələcək canlı yayınlarımızda davam edəcəyik. Və üçüncü bölümdə təbii ki, onun sonraki taleyi, sonraki vəziyyəti və Müzəffərəddin Şah dönəminin dağıdıcılıq, borçlar və üstünlüklərlə bağlı, yəni 1896-cı ilin dekabr 25-də Müzəffərəddin Şah Qacarın dönəmindəki baş verən hadisələr və bürokratiyada yenidən güclənən farslaşma siyasəti öz əksini tapıb və burada iqtisadi siyasi vəziyyət öz əksini tapıb. Və mən hər birinizə təşəkkür edirəm. Hesab edirəm ki, bu kitabın ikinci, təbii ki, davamını, ikinci hissəsini mən sizə geniş şəkildə danışacağam. Sadəcə ümumi dərəcatını anlattım. Sonda mən bir şey qeyd edeyim ki, əziz dostlar, əslində İran İslam dövləti əslində 1501-ci ildə qurulan Şah İsmailin qurduğu Səfəvilər dövləti və 1747-ci ildə qurulan Nadir Şahın rəhbərliyi altında qurulan Əfşarilər dövlətinin və yaxud da 1789-cu ildə qurulan Ağa Məmməd Şah Qacarın Tehranda qurduğu Qacar dövlətinin varisi deyil. Əslində eramızdan əvvəl Sasanilər dövlətinin, Sasanilər imperiyasının varisidir və Sasanilər imperiyasının strukturunu, təsisatını qurub. Ona görə də biz Sasanilər sisteminin, şubi rejiminin, şubi cəryanının təpikləri altında əzilirik. Ona görə də İranda baş verən hadisələrin fonunda mən düşünürəm ki, orada azərbaycanlılar aldadılır və azərbaycanlılar farslaşdırılma sisteminə, yəni onlar bilirsiniz ki, bəziləri Amerikanın və indi hal-hazırda Rızanın hakimiyyətə gəlməsi, Rıza rəisinin hakimiyyətə gəlməsi ilə fars şovinizmi daha da güclənib. Ona görə də biz bu məsələlərə diqqətli olmalıyıq. Zaten siyasətçilər müəyyən dərəcədə narahatdırlar və gördüyünüz kimi rəy bölümündə Fars şovinizmə xidmət eləyən Fars şunas və İran agenti olan şəxs bizim rəy bölümümüzdə təxribat yaradır və həqiqətlərin eşidilməsindən narahat olur. Ona görə də heç də narahat olmasın və biz öz tariximizi və öz liderlərimizi, öz qurucu babalarımızı da təftiş etməyi bacarmalıyıq. Mən hər birinizə təşəkkür edirəm. Hesab edirəm ki, bu mühtəşəm kitabı müəyyən dərəcədə analiz etməyə bacardıq. İnsanlar mütaliəsi ilə, dünya görüşü ilə fərqlənirlər və cəmiyyətimiz mütaliə eləməlidir, cəmiyyətimiz oxumalıdır, cəmiyyətimiz öz tarixini təftiş eləməlidir.
tarixini, yəni Ulu Öndərim Seyid Əliyevin sözüyle desək, keçmişini unudan gələcəyini qura bilməz. Ona görə də biz Ulu Öndərimiz Heydər Əliyevin qurduğu Azərbaycan dövlətinin fədailərik və onların varisləriyik. Və biz Məhəmməd Əmir Rəsulzadənin Əbfəz Elçi bəyin əsərlərini təbliğ edərək göstəririk ki, biz onların fikirlərini, onun düşüncələrini təftiş edəcək qədər, təhlil edəcək qədər əlbəttə ki, fədailərdənik. Yəni biz ölkəmiz qarşısında, dövlətimiz qarşısında, xalqımız qarşısında məsuliyyət daşıyırıq. Əgər biz gələcək nəsillərimizə Məhəmməd Əmir Rəsulzadənin bu cür zəhmətlərini, bu cür yoxdan bir bayrağımızı quran bir qurucu babamıza əgər düzgün qiymət verməsək, cəmiyyətimiz heç bir halda demokratikləşə bilməz. Baxın, Türkiyə cəmiyyətində hətta Mustafa Kemal Atatürkə münasibət bir mənalı deyil. Amma Mustafa Kemal Atatürkü niyə sevirlər? Niyə hörmət edirlər? Çünki o cəmiyyətin təbii ki, ən ağır durumunda, təhsilin aşağı olduğu bir dövrdə, möhfümatın, cəhalətin və işğalla məruz qalan bir ölkənin gördüyünüz kimi bu şəxs fars şovinizminə, fars imperializminə qulluq edir və yazdığı rəydə də bu açıq görünür və bu insanlara heç bir halda tribuna vermək və onların rəy yazmağına imkan verməmək lazımdır. Söz azadlığını dərk etməyən, söz azadlığını başa düşməyən insanlardır və gördüyünüz kimi İran imperializminə, İran şovinizminə, fars şovinizminə qulluq edən insanlar belə bu fikirlərimizdən narahatdırlar. Biz o tariximizi təftiş eləməliyik. Bir məsələni də sonda qeyd edeyim ki, əslində biz cəmiyyətimizə və gənclərimizə örnək təşkil edəcək işlərlə məşğul oluruq. Bəzi siyasi partiyalar kimi çıxıb bəyanat vermirik, çıxıb bəyanama vermirik. Biz mövzuya uyğun şəkildə kitabları və tarixi təhqiqatları, tarixi təcrübələri analiz edirik. Hər birinizə təşəkkür edirəm və hesab edirəm ki, bugünkü canlı yayımız uğurlu oldu. İnsanlarımız marifləndilər və izləyənlər də təbii ki, mariflənəcəklər və bu kitabı da məyən edərik ki, xüsusilə Ankara'da yazılan Məhəmməd Əmir Rəsulzadənin əsərlərini və burada da İran Türkləri əsəri var. Sadəcə Türkiyə türkçəsində olduğu üçün biz bunu tərcümə edəcək bir səviyyədə çətinlik yaranacaq deyə biz onu orijinal Azərbaycan dilində oxumağı üstünlük verdik. Amma bu əsər də təbii ki, bunun bütün əsərləri də gələcək canlı yayınlarımızda bir mövzu olacaq. Ona görə də narahat olmasınlar, biz canlı yayınlarımıza davam edəcəyik. Hesab edirəm ki, bu məsələ ilə bağlı o insanlar danışmalıdır ki, o insanlar mövzu haqqında fikir bildirməlidir ki, əslində bu mövzu ilə bağlı ən azından mütaliəsi olub, ən azından tarixi bilgisi var. Azərbaycanın min illər boyu, 2000 illər boyu dövlətçilik yenələri var. Çox təəssüflər olsun ki, fars şovinistləri, İslamı bəy kimi insanlar əslində media dövlətinin və bizim qədim dinimiz, atəşpərəslik dinimizi və imadətin nəsimimizi, nəyimimizi başqa millətlərə çıxarırlar. Bu, əslində fars şovinizminin, İran xüsusi xidmət orqanlarının agentura şəbəkəsinin elədiyi təxribatdır. Ona görə bu təxribatlara uymamaq lazımdır. Hər birinizə təşəkkür edirəm. Sağ olun, atamız var olsun.